Artıq 20 ildir ki, hər ilin 2 fevral tarixi ölkəmizdə Gənclər Günü kimi qeyd olunur. 1997-ci ildən Ulu Öndər Heydər Əliyevin imzaladığı mühüm dövlət sənədləri Azərbaycan gəncliyinin inkişafı yolunda vacib amilə çevrilib. Çünki ölkəmizin bacarıqlı, istedadlı gəncləri milli fəxrimizdir. Bu gənclərdən biri də Lənkəran rayonunun ictimai həyatında fərqlənən Mədinə Məmmədlidir. Regionlarda elə gənclər var ki, onlar çox güclü ideyalara, yüksək bilik və istedada sahibdirlər. Təbii ki, bu cür gənclərə stimul verməklə onları həvəsləndirmək və aşkara çıxarmaq mütləqdir. Bugünkü sujetimizin qəhrəmanı Mədinə Məmmədli də rayonun ən fəal gənclərindən biridir. Qatıldığı 150-yə qədər tədbirdə bugünə də 100-dən çox diplom və sertifikatlara layiq görülən Mədinə hər bir gəncin qibt edəcəyi qədər nailiyyətlər əldə edib. 20 yaşım olmasına baxmayaraq, düşünürəm ki, indilikdə bir çox nailiyyətlər imza atmışam. Amma mənim üçün bunlar arasında ən vacib. Azərbaycan Respublikasının Gənclər və İdman Naziri Cənab Azad Rəhimovun şəxsən özünün mənə verdiyi fəxri fərmandır. Savadlı, intellektli və vətənpərvər gəncliyi hər zaman Azərbaycanın adını uca tutub onun şöhrətini dünyaya tanıtıracaqdır. Lənkəranda gənclər arasında biznes fəaliyyətlərinin artırılması mövzusunda 3 aylıq təlim keçmişik. Bu təkcə Lənkəran şəhərində deyil, eyni zamanda Quba və Xaçman şəhərləri arasında da rəqabət formasındaydı və həmin layihənin yekununda biz Bakıya getdik və böyük bir konfransda ayrılmış hər 3 yeri Lənkəranlılar tutdu ki, onlardan da 1-ci yeri mən qazanmışdım. Qazandığı nailiyyətlərinin heç birinin asan başa gəlmədiyini söyləyən həmsöhbətimiz bundan sonra da çoxlu hədəflərinin olduğunu dilə gətirdi. Bütün bunlar isə Azərbaycan gəncliyinin sabahına daha böyük inamla baxmağa əsas verir. Qazandığım nailiyyətlər içində demək olar ən uzun sürənə və amma ən möhtəşəmi teatr layihəmiz olub. Bu layihənin baş rolunda mən ifa edirdim. Bu teatrda 7 ay dayanmadan məşq elədik, amma nəticəsində həqiqətən möhtəşəm idi. Çünki bu Lənkəranın ictimai həyatında, xüsusən də gənclər sektorunda böyük bir sensasiyaya səbəb olmuşdu. Ölkənin gələcək inkişafı biz gənclərdən asılıdır. Buna görə hər birimiz üzərimizə düşən məsuliyyəti anlamalı, Azərbaycanın inkişafı naminə çalışmalıyıq. Bunun üçün də daim oxumalı, yorulmadan işləməli və öhdəliklərimizi layiqincə yerinə yetirməliyik deyən qəhrəmanımız Mədinə Məmmədli sonda həmyaşıdlarına tövsiyə verməyi də unutmadı. Biz də çətinliklərlə üz-üzə gəlmişik, amma heç vaxt mən vaz keçməmişəm. Ona görə də bugün bu yerə gəlib çatmışam. Ona görə gənclərimizə də mübariz olmağı məsləhət görərdim. Təhsillərini davam etdirsinlər, çox kitab oxusunlar, hər anlarını səmərəli keçirməyə çalışsınlar. Çünki gənclik bir daha ələk düşməyəcək. Aygün Əliyeva, Vüsal Yaqubov, Lənkəran.